Microbit dərslərimizə xoş gəldiniz. Bugünkü mövzumuz dəyişənlərdir, yəni variables. Bu video digərlərindən çox daha qısa olacaq, çünki dəyişənlər haqqında danışılacaq elə çox bir şey yoxdur. Ümumiyyətlə dəyişən nədir? Dəyişən və ya dəyişən, dəyişəbilən o deməkdir ki, onun sabit bir qiyməti olmur. Yəni dəyişəbilən qiymətini bizim kod icra olunduğu müddətdə bizim istədiyimiz kimi dəyişə bilər. Dəyişənin əsas mahiyyəti də budur ki, onun sabit bir qiyməti olmur. Dəyişən yaratmaq üçün burada make a variable bir dəyişən yarat deyirsiniz. Dəyişəninizə bir ad verirsiniz. Mən adətən dəyişənə ad verəndə onu böyük hərflərlə adlandırmağa üstünlük verəcəm. Amma ümumiyyətlə dəyişənə ad verərkən proqramlaşdırma dilində adlardan necə istifadə etməyə olar onu da sizə göstərim. İlk öncə məsələn iki sözdən ibarət bir dəyişən götürək, məsəl üçün tam ədəd. İlk öncə dəyişəninizə belə bir ad verə bilərsiniz. tam ədəd. Buna biz e, belediye Paskal Pascal dilinde adlandırma deyirik. Yani ilk önce biz e, Pascal dili e, emele gelende, yani ilk yaranan dillerimizden biri Pascal dildi bilirsiniz. Pascal dilinde değişenlere bir ad verilirdi diye bu cür adlandırma Pascal adlandırması da adlandırılır. Ondan sonra bir de adlandırabilirsiniz. İlkini küçüğüyle başlayabilirsiniz. Ondan sonra edet yazabilirsiniz. Bu şekilde de adlandırma mümkündür. Ondan sonra bir de bir adlandırmanız var. Tam sözünü yazarsınız küçük harflerle. Arada boşluq qoyarsınız və ədəd yazarsınız. Bu şəkildə də eləyə bilərsiniz. Və hansılar eləyə bilməzsiz? İndi eləyə bilməyəcəkləriniz bilmirəm. İndi bu sistemdə bunlar səf göstərilir ya yox, çünki hamısını tam yoxlamamışam. Normalda biz boşluq qoyduğumuz zaman iki söz arasında bunu səf kimi götürməli idi. Məsələn, əgər mən tam yazsam və ədəd yazsam, bunu bu şəkildə dəyşən kimi götürməməli idi. Amma burada götürür. Yəni bax bu Microbit mühitünün qeyri-adi tərəflərindən biridir. Normalda proqramlaşdırma mühitində bunu eləmək olmur nə orada siz boşluq qoyduğunuz zaman bunu səhv olaraq qəbul edir. Amma burada gördünüz kimi götürür, yəni problem yoxdur. Rename adını dəyiştirirəm. Məsələn mən bunu yenə də ədəd adlandırıram, yəni öz bəyəndiyim kimi. O qeyd etdim, ədəd dəyişənim hazırdır. Burada dəyişən üçün 2 blok təklif olunur. Dəyişəni nəyisə hansı bir qiymətə kökləmək, dəyişənin qiymətini dəyiştirmək. Bunlar nə üçündürlər? Məsələn üçün, mən basic-dən on start deyə bilərəm. Ondan sonra dəyişənməni set dəyişən to inputdan da, məsəl üçün light level, işığın səviyyəsinə bunu köçürə bilərəm və bundan sonra artıq həmin ədədin yerində işığın səviyyəsi durur. Yəni işığın e, görünən qiyməti. Bu zaman da mən basic-dən sadəcə show number. İndi fikir verin. Əgər işığın səviyyəsi ədədə köçürülənsə, O zaman mən bura light level-də qoysam eyni qiymət çap olunacaq və ya mən bura ədədin özünü də qoysam eyni qiymət çap olunacaq. Düşünə bilərsiniz ki, əgər bu belədirsə, dəyişənə nə ehtiyac var? dəyişənə çox ehtiyacımız var. Çünki dəyişəni müəyyən bir e, miqdarla artıra bilərik, dəyişənin üzərində riyazi əməllər apara bilərik və s. və s. Yəni light leveli, əgər bu dəyişənə məlimsətdinizsə, artıq light levelin qiyməti hər zaman bu ədədə məlimsə alınmış olur və sonra siz onun üzərində müxtəlif riyazi əməliyyatlar apara bilərsiniz, vəsaitə işlər görə bilərsiniz. Və başqa bir şey var. Məsələn, set e, variable start üçün köklədim 0-a. Ondan sonra variable-ın içərisindən change ədəd variable-ını by 1. Ədəd variable-ını 1-1 artır və bunu göstər. Bu əgər on start-ın üzərində icra olunursa, bu kod bir dəfə icra olunacaq. Amma mən bunu əgər burdan silib basic-dən forever gətirsəm, yəni bu kodu forever-ın içərisində icra etdirsəm, bu zaman bu sadəcə artan bir sıralama olacaq. 1, 2, 3 vəsaitə diyə getməli idi amma getmir. Niyə getmir? Çünki burada təkrarlanması üçün hər hansı bir e, qiymət belə deyək də qoymamışam. Daha doğrusu qoymuşam. Bunu mən özüm bloklamışam burada. Bu necə olub? Baxın, bu foreverdir. Yəni hər zaman bu kod davam edir. Görün nə olur? İlk öncə ədəd köklənir sıfıra. Fikir verin. Ədəd sonra bir qiymət alır, sonra ədəd göstərilir, sonra təzədən ədəd köklənir sıfıra. Bunu etməmək üçün mən burada ədədi kökləyə bilərəm ədədin özünə. O zaman görək nə olur? Ədəd hər zaman bir qiymət alır, ondan sonra yenə bir qiymət, yenə bir qiymət, yenə bir qiymət. Baxın gördünüzmü? Yəni artan bir ardıcılıq düzəltmiş oldum. Ya da ki, siz burada set ədəd box-unda silə bilərsiz. Görək bunda nə olacaq? Change ədəd by 1 sonra də ədəd çap edə 1 2 3 və bu daha sadə bir kod oldu. Və bu şəkildə siz dəyişənləri artıq tanıdınız. Dəyişənlərdən müxtəlif məqsədlərlə istifadə edə bilərsiz. Və Ümid edirəm ki, dəyişənlər haqqında faydalı bir video dərs oldu. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.